Sən xəbərdar olduğun üçün hər gün ahımla mənim, var ümidim ki, keçərsən hər gün ahımla mənim. Zülmə qarşı çıxdı. Diqqət eləyin, zalimə qarşı çıxmadı ya. Məsələ başqa-başqa məsələlərdir, səhv salmaq olmaz bunları. Zülmə qarşı çıxdı. Bəzən görürsən, məsələni deyirsən, Allah saxlamışdı bir... Kəsilir, atılır məsəl üçün bir yerə, söhbəti ki, ortadan yapışırlar, sözü səhv başa düşürlər. Yəni, söhbətə bütöv qulaq assalar, tamam başqa cür olar məsələ. Həm də diqqətlə qulaq asmaq lazımdır ki, zalimə qarşı vuruşma bir başqadır, zülmə qarşı vuruşma bir başqadır. Bunun yolları var. Bəzən görsən ki, məsəl üçün deyirsən, Sovet dönəmində, Ümumi ideologiya Allahsızlıq ideologiyası idi. İndi ola bilər kimsə namaz qılırdı Allah qabul eləsin. Nə olar ki, hər zamanın özü namaz qılanı, özü mömini var. Təbii ki, o vaxt da olub. Kim nə deyir ki? Bəli, savadsızlıq olub, bəli olub. İman möhkəm olub, kim deyir? Ümumi ideologiya nə idi? Küfür təbliğ olunurdu. Yəni, ideologiyanın əsas kökü ateizmin üstündə idi. Allah qəbul olunmurdu. Və bu cəmiyyətin içərisində gözəl yaşamaq və bunu ilə razılaşmaq İslam əqidəsində belə bir şey yoxdur. Əgər razılaşırsansa, demək, hələ İslamı düz başa düşməmsən. Bunu o ilə ölçməzlər ki, o vaxtı cəmat abrı giyinərdi, nə bilim, müğənnilər soyunmazdı, söhbət odur, onun bu ilə bir əlaqəsi yoxdur. Hər dövrün özünə məxsus əxlaqsızlığı olub. Yəni, məsələni insan gerək, Allah nəyə çağırır? Təfəkkürə çağırır, gerək düşünəsən. İbrahim əleyhissalam bütləri sındıranda hamını qıra bilərdi, qırmadı, böyüyü saxladı, baltanı qoydu onun yanına ki, onlar ələ salmaq üçün. Soruşanda ki, kim sındırdı, dedi, bu böyük bir sındırıb bunları. Öz əqidələrindən özlərini səhv çıxartsın deyə. Ki, onlar deyəcəklər, necə bu büt bulağı sındıra bilməzdir, bəs bu büt necə hər şey elə bilir, bulağı sındıra bilməyir. Öz yaşadığı rahat həyatdan etiraz elədi, gəldi, Babildə başladı büt pərəstlərlə vuruşmağa. Birinci imtihanı o idi ki, öz rahat yaşayışından çıxdı, düşdü çöllərə. Təzai eşqi gördüm kim səlahi əqlidən durəm. Düşdü bu səhralara Allah eşqi ilə. Və burada başına işlər gəldi. Artıq ikinci etapı gəlir, Allah bunu canı ilə imtihan eləyir, öz canı ilə. Öz canı ilə Allah imtihan eləyir bu kişini, bu kişi canını atır məhəbbətlə o da.